Əleyhissalam bir hədis var, deyir ki, digər qablarla, qəlbi bir növ qaba bənzədir, başqa qablarla müqayisə edir, o fərqi var. Deyir, başqa qab budur ki, məsələn, burada bu su var yarıya qədər, daha bu yarıya qədər boşdur da, elə bir yarıya qədər doldu. Amma deyir, qəlb elə bir qaba bənzəyir ki, ora mərifət töküldükcə genişlənir. O qədər də ondan da bəlkə də artıq çoxalıb genişlənməyə başlayır və insanda bir qəbul mərhələsi yaranır ki, yeni mərifətləri Yəni başqa qablar boşaldıqca yer açılır, bunda dolduqca yer açılır. Bəli. Bilirsiniz nə yadıma düşdü? Deyir, Allah o Allahdır ki, verdikcə onun səxavəti, kərəmi daha da artır. Burada bəziləri deyir ki, necə ola bilər? Allah da artır, yəni yox idi, sonra artır. Deyir, yox, Allaha aid deyil, Allah da çoxdur zaten. Bəndənin qəbul etməsi. Bəndənin qəbul mərhələsi artır, Allah da verir. O, bilirsin nə yadıma düşdü? Biri gəldi, məsuma dedi, pul istəyirəm. Dedi, nə qədər istəyirsən? Deyir, kəramətimin, kərəmin qədəri verdi. İmam baxdı ona dedi ki, kərəmim qədəri tutumun yoxdur da, amma sənə öz tutumun qədəri verərəm. Yəni bizim kəramətimizə dünya sığmaz ki, bunlar innəkə lə'alə xuluqun əzimdirlər, əzəmətlidirlər. Dünyaya Allah mətaat, dünya qəlildir, dünya azdır. Yəni mən əziməm, sən özün də azsan, mən sənə qədər çox verim. Yəni istəyirəm deyim ki, o məlumatı ki, insan qəbul eləyir bu Ramazan ayında və əməl mərhələsinə keçəndə, o mərifətə çevriləndə keçən söhbətlərimiz, insan qəlbi böyüməyə başlayır. Amma əks təqdirdə əməl mərhələsinə keçməyəndə elm deyirlər, əxlaq xüsusatları insanda ücub yaranmağa başlayır adətən. Bilgi var, bilirəm. Gələk, əməl mərhələsi, orada da yarana bilər, ücub işim yoxdur. Amma bir də ücubun yaranma mərhələlərindən, amillərindən biri insan məlumatı doldurur, çoxalır, amma mərifətə çevirmir, əmələ çevirmir. Hətta ayə yadıma düşür ki, buyurur ki, لَاِنْ شَكَرْتُمْ لَأَزِيدَنَّكُمْ Şükür eləsiniz. Şükür də budur ki, insan bilsin ki, neymət ondandır, bir. Həm dili ilə şükür eləsin, həm qəlbi ilə bunu anlasın, həm də olduğu yerə sərf eləsin. Get-gedə böyüyürsən, yenilər gəlir. Haqqını